Dünyaca məşhur qvineyalı musiqiçi və müğənnisi Mori Kante vəfat edib. Big Jazz axşam azı istinadən bildirir ki, yex-yex hiti ilə bütün dünyada tanınan sənətçi 70 yaşında xəstəxanada dünyasını dəyişib. Bu barədə Mori'nin oğlu Balla məlumat verib. Atam xroniki xəstəliklərdən əziyyət çəkirdi və tez-tez müalicə üçün Fransaya gedirdi. Lakin son zamanlarda pandemiyaya görə bunu etmək mümkün olmadı. Onun vəziyyətinin sürətlə pisləşdiyini görərdik. Amma mən atamın ölməyinə şok olmuşam. Çünki o daha ağır dövrlərdən də keçib. Kvineya prezidenti Alfa Konte isə Afrika mədəniyyətində böyük itkinin yaşandığını bildirib. O, müğənninin yaradıcılığını unikal adlandırıb qeyd edək ki, Kante 1950-ci ilin martın 29-unda Guinea-da anadan olub. O 27 yaşında Les Meles Branches adlı qrupunu yaradıb və bir neçə il sonra yalnız Afrikada deyil, həm də bütün Avropada məşhur olan Korgang albomunu satışıa çıxarıb.